Bugün şəhidimiz Ulubəyev Nurəhmət yaşasaydı 26 yaşını qeyd edəcəkdi. Qəhrəmanlığımız Füzuli Xocavənd Cəbrayıl uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərib və əks hücum əməliyyatında şəhidlik zirvəsinə yüksəlib. Bugün xalqımız qəhrəmanımızı sevgi və hörmətlə anır. Könüllü olarak döyüşlere katılan ve ön cephede düşmene qan utduran Nurəhmət topraklarımızın alınmasında iştirakını özüne borç ve şeref bilip, muharebede metinlik ve mertlik nümayiş ettirerek 2020 yılın oktyabr ayının 8'i döyüş meydanında qəhrəmancasına şehitlik zirvesine ucalıb. Könüllü olarak Perekütlü hərbi hissedən birbaşa gedib Füzuliyə 28'i gedib 30'u döyüşlere koşulub. Ayın 7'si de döyüş meydanında, hele belə de ölüm haqqını şahidim deyelim, döyüş meydanında qəhrəmancasına şahid oldu. Yaxşı olacak her şey, yaxşı olacak. Yüreğini sıkma, her şey yaxşı olacak. Hem şey, hele orada zəng eləyəndə de döyüş vaxtı. Bir tek kişiye yaxşı bak, her şey yaxşı olacak. Biz başımızı dik tutmalıyıq ki, o öz qəhrəmanlığını göstərib, qanını torpağa verib, torpaqlarımızı alıp igid kimi oğlandı o. Olub bizim kalbimizdə də yaşayacak. Nurəhmət və döyüş yoldaşları Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarında vəzifə borçlarını şərəflə yerinə yetiriblər. Qəhrəmanlıqları olub döyüşdə ön xəttə döyüşüblər. Ön xəttə böyük bir texnikanın qarşısında durmaq özü bir qəhrəmanlıqdır. Bunlar erməni texnikaların içərisində pixota mühasirə düşüb, o mühasirəni dağıdıblar texnikaları. Ulubəyev Nurəhmət Xətai rayonu 25 nömrəli tam orta məktəbi bitirib. Lomonosov adına Moskva Dövlət Universitetinin Bakı filialının İqtisadiyyat Fakültəsini uğurla başa vurub. Mühasibat uçotu və maliyyə şöbəsində mühasib vəzifəsində çalışıb. Gülər üzlüyü, zarafatçılığı və saf ürəyi ilə yaddaşlarda qalıb. İşlədiyim müddət ərzində kollektivin sevimlisinə çevrilmişdi. Mən bayaq da qeyd elədim. Biz onun xeyir işini gözləyirdik. O nişanlıydı, ailə qurmaq ərəfəsində idi. Müharibə xalqımızın başına gətirilən bu müharibədə o da kənarda qala bilmədi. Ali baş komandanın sərəncamı, çağırışı olan kimi bir ilk qoşulanlardan biri də bəs Nurəhmət olmuşdu. Ulubəyev Nurəhmət oktyabr ayının 9-u 2 saylı fəxri xiyabanda torpağa tapşırılıb. Vətən uğrunda Cəbrayılın və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Cənnətdəki ilk doğum günü mübarək olsun şəhidim.